Biz savadlı, bilikli, tarixini və gələcəyini qoruya bilən nəsil yetişdirməliyik. Torpaqlarımızı azad edən igid nəslin davamçıları həm qolunun, həm də beynin gücü ilə qorumalıdır ana vətəni. İstər sosioloji, istərsə də iqtisadi, hər sahədə yeni mütəxəssislərimizin olması üçün çalışmalıyıq. Bəli, əziz tamaşaçılarımız və gənc və istedadlı nəslin yetişməsi üçün gecəsini gündüzünə qataraq, dayanmadan fəaliyyət göstərən, biz bunu xüsusi fəxrlə deyirik, Azərbaycan Dövlət İqtisad Universiteti yeni bir layihə imza atıb və bununla bağlı Azərbaycan Dövlət İqtisad Universitetinin Keyfiyyətə Nəzarət Şöbəsi müdiri, İqtisadiyyat üzrə fəlsəfə doktoru Dosent Sevda xanım Sərdarova bu haqda bizə məlumat verəcək. Sevda xanım, xoş gördük sizi. Xoş gəlmisiniz. Mən də sizi salamlayıram, çox xoş gördük sizləri. Sizlərlə yenidən görüşmək həqiqətən çox xoşdur bizim üçün. Bəli, bu layihə UNIC-in yeni növbəti uğurlu bir layihəsidir. Biz də yəqin ki bilirsiniz, yeni ixtisaslar tədris olunur. 2020-21-ci tədris ili üzrə texniki texnoloji ixtisaslar, sosial iş ixtisası, beynəlxalq ticarət və logistika ixtisası tədris olunur. Yeni ixtisaslar bəllidir ki, yeni fənlər gətirir. Aha. Yeni fənlərin də tədrisində bəllidir ki, həm tədris materiallar, həm də müəllimlərin təkmilləşdirilməsi baxımından təlim proqramı həyata keçirir. Çox geniş, böyük bir layihədir. UNIC həyata keçirir bu layihəni. Təlim proqramımızda çox geniş, Avropada tanınmış universitetlərin, bu fənlərlə bağlı ixtisaslaşmış universitetlərin professorları təlimlər keçir. Türkiyə Respublikasının Artvinçori Universiteti, İstanbul Universiteti, Ankara Universiteti, İstinye Universiteti, Almanya Universitetləri, İsveçrə Universitetlərini, Amerika Universitetlərini. Bəli. Bir neçə universitetlərinin biz professorlarını təlimçi qismində öz UNIC professor müəllim heyəti ilə öz onların bilik və bacarıqlarını paylaşmaq üçün təlim proqramları təşkil edirik. Təlim proqramlarımız çox genişdir. Hər bir fən üzrə 35-40 saatlıq proqram nəzərdə tutulur. Hal-hazırda da UNIC-in 250-yə yaxın müəllim professor heyəti bu təlim proqramında iştirak edir. Belə. Bu təlimlərin keçirilməsində əsas məqsəd nədən ibarətdir və UNIC-in fəaliyyətində hansı müsbət aydındır. Bu bizim istedadlı, savadlı, gənc nəsilə hansı töhfələri verəcək? Gözləntiləriniz nələrdir? Nə gözəl. Bəli, bu təlim proqramları ilk öncə peşəkar olan UNIC professor müəllim heyətinin bir daha peşəkar ixtisaslaşmasında onların hansı ki bu fənlər digər xarici Avropa ölkələrində necə tədris olunursa o formatda ixtisaslaşması üçün kömək dəstək olacaq. Bəllidir ki, müəllim professor heyəti ixtisaslaşdıqca onlar əldə etdiyi bilik bacarıqlarını yeni gənc nəsilə bizim seçən UNIC tələbələrinə ötürəcəklər. Və bu ixtisaslar üzrə bizi seçən, UNIC-i seçən tələbələrimiz bu ixtisaslar üzrə ixtisaslaşacaqlar. Bizim əsas məqsədimiz bizim tələbələrimizə, hansı ki bu xarici universitetlərdən dəvət etdiyimiz professorlar keçirilən təlim proqramları üzərindədir. Biz çox belə, çox xoşluqla, sevinclə bunu söyləyə bilərik ki, bizim tələbələrimiz necə Yıldız Texniki Universitetində bu fənlər tədris olunursa, Ankara Universiteti necə tədris olunursa, bizim də tələbələr o bilik bacarıqları əldə edir. Və bugünkü gündə millətimiz üçün, dövlətimiz üçün lazım olan peşəkar, savadlı, ixtisaslı qadrların yetişdirməsini çox böyük töhfə verəcəyinə inanırıq. Bəs ixtisaslar seçimində, hansı ki Azərbaycanda mövcud olmayan, xaricdə mövcud olan ixtisaslar seçimində ölkədəki boşluq nəzərə alınır, yoxsa hansı prinsiplər əsasında seçilir? Biz boşluq deməzdim, mən deyərdim ki, ən əsası biz daha çox Avropaya daha çox inteqrasiya edirik. Orada istifadə olan dəstliklər, silabuslar, dərs notları, o materiallardan daha çox istifadə etmək istəyinə nəzərə alaraq biz bu layihəni həyata keçirdik. Məhz bu səbəbdən ki, daha yaxşı ixtisaslaşmaq, daha yaxşı təkmilləşdirmək, o baxımdan biz daha çox Avropa universitetlərinə müraciət etdik, daha təkmil olması üçün. Bizim gələcək nəsillərdə, yəni hər sahənin nümayəndəsi gərək işinin bilicisi ola. Bizə yaxşı texnologlar lazımdır, iqtisadiyyatçılar lazımdır. Çünki Qarabağ torpağımızda biz günü-gündən çiçəklənmə işlərində iştirak etməliyik. Bu, yəni bir neçə yerin layihəsi deyil. Bu, hər zaman belə olmalıdır. Azərbaycan, Qarabağ, biz bir millət olaraq vətənimizin keşiyində dayanmalıyıq. Öz sahəmizin gərək biz nömrə bili olaq. Gənclərə biz nəzər yetirəndə, ən çox bu dəqiqə hansı sahəyə daha çox maraq var və hansı sahədə biraz boşluqlar görürük ki, ora biz biraz da motivasiya xarakterli və biraz da dəstək olaq ki, onlar o sahənin də
Azərbaycan təmsilçiləri olsunlar. Çünki biz gələcəkdə artıq xaricdəki nümayəndələrə ehtiyac olmasın ki, gəlsinlər, burada tədris etsinlər. Artıq biz gedib xaricdə öyrədək bunu. Nə gözəl, nə xoş. Eyni ilə Kəmran müəllim, bu sizin fikirlərinizi qüvvət olaraq söyləmək istərdim ki, eynən bizim də o yaralı hissəmizdir ki, biz də çox istəyirik ki, bizim kadrlarımız, biz nəinki xarici ölkələrdən hər hansı bir mütəxəssis dəvət edək, bizim mütəxəssislərimiz xarici ölkəyə öz bilik bacarıqlarını paylaşmaq üçün getsinlər. Bizim məqsədimiz budur. UNEK-in məqsədi, missiyası budur ki, bizim məzunlarımız, məhz sizin söylədiyiniz kimi, nömrə bir səviyyədə olması üçün biz əlimizdən gəldiyi qədər çalışırıq və bu sahədə də bu tədbirlər, bu layihələr irəli sürürük ki, bizim məzunlarımız sırf bu sahədə ixtisaslı olsunlar. Misal üçün, UNEK-də texnoloji ixtisaslar bu ildən yeni tədris olunur. Sosial iş ixtisası bu ildən tədris olunur. Biz bu sahədə onun üçün xarici Avropaya müraciət etdik ki, onların bilik bacarıqlarından bəhrələnik, təcrübələrindən bəhrələnik. Mən xüsusi vurğulamaq istəyirəm ki, sosial iş ixtisası üzrə bizdə çox uğurlu bir təlim proyektimiz var. Digər ixtisaslarda olduğu kimi, sosial iş ixtisası üzrə biz Türkiyə Universitetlərinin İstinye, İstanbul, Ankara Universitetinin professorlarını dəvət etmişdik. Çox maraqlıdır, sosial iş UNEK-də tədris olunur. Biz Türkiyə təcrübəsini əldə etdik. Artıq təlimlərimizin bir xeyli proqramını əldə etmişik, bilikləri əldə etmişik. Amma bununla bərabər biz Almaniyadan da qonaq professorlar dəvət edirik. Bu sosial iş sahəsində nəinki Türkiyə təcrübəsi, eyni ilə Almaniya təcrübəsində bölüşmək istəyirik. Yanvar ayının 14-15-də keçirdiyimiz proqramda xüsusi ilə Almaniyadan Feyzullah Göknəmir professor Almaniya Universitetində sosial işdə menecment ixtisası üzrə tədris edir. Professorumuz gəldi onlayn olaraq fikir, bilik bacarıqlarını bizlərlə bölüşdü və bizim professor müəllimi təsəvvür edin sosial iş yönümü üzrə Azərbaycan, Türkiyə və Almaniya birlikdə öz ölkələrində həyata keçirdikləri sosial siyasətlə bağlı, sosial iş ixtisası ilə bağlı bilik bacarıqlarını paylaşdılar. Və əldə edilən bilik bacarıqlar da auditoriya tələbələrimizə paylaşılacaq. Gözəl. Təşəkkür edirik sizə, Sevda xanım. Fəaliyyətinizə də uğurlar arz edirik. Və siz bu fəaliyyətdə dünən biz efir öncəsi sual müzakirə edirdik bir neçə məsələni. Axşam saat 10-da da zəng vurdum Sevda xanım. Hələ iclasaydı, webinarlar, onlayn iclaslar keçirilirdi. Yəni nəzarət edirsiniz. Əhsən olsun. Bütün professor müəllim heyətinə təşəkkürümüzü bildiririk. Tamaşaçıların nəzərinə çatdırmaq istəyirik ki, qonağımız Azərbaycan Dövlət İqtisad Universitetinin Keyfiyyətə Nəzarət Şöbəsi müdiri, İqtisadiyyat üzrə fəlsəfə doktoru Dasent Sevda xanım Sərdarova idi. Hörmətli izləyicilər,